Baltimore şəhərində polisə qarşı baş qaldıran etirazlara paytaxt Vaşinqton və New York şəhərlərindən də dəstək gəlib, hadisə yerindən Rita Ömərova xəbər verir. Birləşmiş Ştatların Baltimore şəhərində artıq bir neçə gündür ki, başlayan etiraz aksiyaların yaxın günlərdə səngiyəcəyi görünmür. Elə bunu nəzərə alaraq şəhər rəhbərliyi son qrup 5-də ilk dəfə olaraq Baltimore-a bu qədər çoxlu sayda milli qvardiyanı cəlb edib. Əhalisinin təxminən 70%-ni qara dəlilər təşkil edən Baltimore-da əksəriyyət etirazçıları dəstəkləyir və düşünürlər ki, qara dəlilərə qarşı həqiqətən də diskriminasiya mövcuddur. Baltimore şəhərində polis zorakılığına qarşı keçirilən aksiyada etirazçılar Freddie Gray-in ölümünün yenidən araşdırılmasını tələb etdilər. Biz ədalət istəyirik, zorakılıqlara yox deyirik. Həqiqəti deyin, yalan danışmağı dayandırın. Freddie Gray ölməməli idi kimi şüarlar səsləndirdilər. Aksiya iştirakçıları 25 yaşlı Gray-in ölümündə günahkarların cəzalandırılmasını tələb etdilər. Biz irqi ayrı seçkiliyə qarşı olan çıxışları dəstəkləmək üçün gəlmişik, xüsusilə də gəncləri müdafiə etmək və polisə onların tək olmadığını göstərmək istəyirik. Aksiyalar əvvəlki günlərlə müqayisədə artıq dinç keçir. Yüzlərlə insan şəhər küçələri boyu yürüş etdi. Baltimore-da başlayan etirazlara dəstək məqsədi ilə bir neçə şəhərdə də aksiya keçirilib. Vaşinqton, New York, Minneapolis, Boston, Houston və digər şəhərlərdə yüzlərlə insan mərkəzi küçə boyu yürüş edib. Silahsız qaradərli gəncin niyə görə öldüyünə cavab tələb ediblər.